İraqın şimalında Suriya sərhəddindən 400 kilometrdən çox məsafədəki Arbat qaçqın düşərgəsinə buzlu yağışlar yağır. Son 5 ayda lobya tarlasında yerləşdirilmiş bu qaçqın düşərgəsinə Suriyadan 500-dən çox qaçqın gəlib. Küçədə soyuqdan oynaya bilməyən uşaqlar yaxınlıqdakı qoyun fermasından atılan təzəyi yandıraraq qızınmağa çalışır. Fuaz Akıl Suriyanın Deir Əz-Zur şəhərindən gəlib və o kürddür. O, 10 nəfərdən ibarət ailə üzvü ilə birlikdə İraqın şimal bölgəsindəki yarı muxtar kürd hökumətinin bağışladığı çadırda yaşayır. Biz buraya istirahətə gəlməmişik. Biz əzab çəkirik. Bizim evi dağıtdılar. Biz hər şeyimizi itirdik. Biz buraya Kürdistan olduğu və bizim xalq olduğu üçün gəldik. Buna baxmayaraq biz əziyyət çəkirik. Biz bu çadırda şənlənmək üçün yaşamırıq. Bizim evimiz, maşınımız, traktorumuz belə var idi, deyə o bildirir. Yəni pır tağda qışda sərəmə. VMT və digər yardım təşkilatları artıq Suriyadan İraqa qaçan 80 mindən çox qaçqına yardım çatdıra bilmir. Onlara çadırları, ayaq yollarını və ərzağı yerli hökumətlər və ya ayrı-ayrı yardım təşkilatları verir. Fatimə Musa da kürddür. O, Hələbdəki evi raketlə dağıdıldıqdan sonra minlərlə kilometr məsafə qət edərək bu düşərgəyə gəlib. Biz Hələbi gecə yarısı tərk etdik. Biz əvvəlcə Hasakaya, oradan da İraq sərhəddinə getdik. Qar yağırdı. Mən oğlumu kürəyimdə daşıyırdım. Yağış yağanda uşaqlar çadırların arasına girərək islanmamağa çalışırlar. Nə qədər ki, Suriyada böhran davam edir, bu insanlar İraqın soyuğunda əzab çəkməkdə davam edəcək. Vaşinqtondan Nərminə Cavalqızı, Amerikanın səsi.